Bu oyun həmişə yadımda qalacaq. Report xəbər verir ki, bunu Azərbaycan millisinin kapitanı Əmin Mahmudov Bakıda İsveç yığıbmasına 3-0 hesabı ilə qalib gəldikləri Avro 24-ün seçmə mərhələ oyunundan sonra jurnalistlərə açıqlamasında deyib. Təcrübəli futbolçu Azərkeçklərin sevindirdişləri üçün çox xoşbəxt olduqlarını bildirib. Onlar da bizdən yaxşı oyun və qələbə gözləyirdi. Bu gün vuruşduq və istədiyimiz nəticəni qazandıq. Yarın müdafiəçi sonuncu turda bazar günü Belçikaya qarşı keçirəcəkləri matça da toxunub. Bu yüksək səviyyəli rəqibdir. Yaxşı oyunçuları var. Yenə də əlimizdən gələni edəcəyik. Belə komandalara qarşı bəxtimiz də olmalıdır. 20-ci raundun 13-cü qoluna imza ataraq Qurban Qurbanova yaxınlaşan Mahmudov əsas məqsədinin komandaya xeyir vermək olduğunu vurğulayıb. Qollar vurduğum üçün sevinirəm.